Türkiyənin Antalya şəhərində fırıldaqçılıqla məşğul olan dəstə tutulub. Reyhanın xəbərinə görə kimsəsizlərə, kasıb insanlara, Quran kurslarına, sosial yardım qurumlarına yardım etmək adı ilə pul yığılan zərər çəkmişlərin ifadələri alınıb. Məlum olub ki, 20 mindən çox insanın şəxsi məlumatlarını ələ keçirən 6 şəxs 34 rayonda yardım adı ilə onların hissləri ilə oynayıb pullarını mənimsəyiblər. 4 fərqli yerdə aparılan əməliyyat nəticəsində hadisəni törətməkdə şübhəli bilinən G.N, S.K, M.S, İ.Y, A.Ö və H.D tutulub.